Milyonların sevimlisi Hüseyin Həsənov! Deyəsən, şotu mən verəcəm bugün. Sizə dəmir, şto... Əşi, bir dəqiqə, Diyanə. Sən bilsən, Azərbaycan dilini bilmirəm. Pərviz Bülbüləni tanırsan yəqin ki. Tanımıram. Türkan xanımı da tanımıram. Şok, şok, şok! Hazi! Məni söhbətə... Bir dəqiqə. Nə vaxt tərpənirsiniz? Evlənməyə qız axtarır. Bəzi məlumatlara görə siz Rusiyada bir rus xanımla evlisiniz. Hətta nikahdan kənar bir övladınız da var. Xanımın adını bəlkə deməyək. Orada evliliyi belişinə çevrildi. Bu nədir? Qardaşım, verişin mikrofonu hara aparırsan? Tutun onu! Rus dilində sən də arvad tərəfə yıxılan oğlanlardansan. O necə deyil? Onlar indi susunlar. İnstagramı. Zəhmət olmasa Nicatın hədiyyəsini gətirin. Nicat, qızıl yulka. Gəlin, əl çalaq. Nicat bəy, nə məcbur idi? Sağ olun. Mən getdim, veriş rapanmıram bundan sonra. Telefon hədiyə verilmişdi. Həmin xanım mənə. Bugünlərim iPhone. 15 hədiyə verə bilərsiniz. Doğrudan hədiyə gətirmişəm. Hədiyə gətirmişim. Sizcə bu yaşanan izdiham sizə görədir, yoxsa verdiyiniz o bahalı hədiyələrə görə? Zarafat bir yana. Şənbə günü saat 20-də Xəzərdə. Baş sponsor Access Bank. Xüsusi sponsorlar Bizon, Montana Restoranı, Green Home Construction, Şərəf Konsept.